Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu ve selamu ala Resulillah ve ala alihi ve ashabi ecmain ama ba'd. En çok kardeşleri bugünkü günde ihtilafa salan veyahut da meselede daha doğrusu nedir diye bir neticeye çıkabilmeyen meselelerden biri, insan oruçlu olduğu halde hicama elettirebilir mi? Qan aldıra bilər mi? Və yaxud da qan aldırmaq orucu pozur mu, orucu pozmur mu? Və yaxud da bir insan qan verə bilər mi? Qan vermək orucu pozur mu, pozmur mu? Və yaxud da bir insanın burnundan qan açılarsa, orucu pozur mu, orucu pozmur mu? Ümumiyyətlə, bədəndən qan çıxmaq məsələsində bir çox qardaşlar heyrandadılar və yaxud da ixtilafdadılar. Bu məsələdə hansı rəy doğrudur deyə çaşbaş içində qalıblar. Qısacası qardaşlar, qısa və konkret olaraq Allah Azze və Cəllənin izniyle bu məsələyə aydınlıq gətirəcək. Dinimiz nəyin üzərində qurulur? Dinimiz dəlil üzərində qurulur. Dəlil var, hökmü sabitdir. Dəlil yoxdur, hökmü sabit deyil. Din, İslam dini təcrübə üzrə qurulmur. Dünyavi elmlər kimi həndəsədir, fizikadır, riyaziyyatdır, tibdir. Təcrübə ilə köklənmiş və yaxud da təcrübə ilə insanlara anlatılan məsələlər deyil. Din, kitab və sünnə. Dəlil var, hökum var. Dəlil yoxdur, hökum yoxdur. Qan məsələsində hicama etdirmək, qan aldırmaq, dəstəmazı pozur mu, dəstəmazı pozmur mu? Elm əhlinin arasında iki rəy var. Alimlərin bir toplumu deyir ki, qan aldırmaq orucu pozur. Əgər qan aldırdınsa, orucun pozulur. Buna dəlil var mı? Dəlil var. Hədis gəlir, Peyğəmbər s.ə.v. buyurur, Aftaral həcimu vəl məhcum. Hicama elətdirən də, hicama edən də orucunu pozmuşdur. Sən hicama elətdirdinsə, qan aldırdınsa, sənin orucun pozulur. Kim səndən qan alırsa, onun orucu da pozulur. Hədis var. Bir toplum alim, elm əhli deyir ki, bu hədis olduğuna görə hicama etdirmək oruclu olduğu halda olmaz. İkinci rəy odur ki, hicama etdirmək orucu pozmur. Oruclu olduğun haqqın halda qan aldıra bilərsən. Bir toplum alim də bu rəydədir və onların da dəlilləri var. Dəlil odur ki, onlar deyir ki, İbn Abbasdan rivayət var. Abdullah İbn Abbasdan rivayət var. Hədis Buxaridədir. Haradadır? Buxaridə. Haradadır? Buxaridə. Sahih Buxaridə. Sahih Buxari. Nə tarix kitabıdır? Qur'an-ı Kerimdən sonra ən səhih kitab Buxaridir. Buxaridə hədis var, İbn Abbasdan gəlir. Peyğəmbər deyir ki, Peyğəmbər s.ə.v. oruclu olduğu halda hicama etdirdi. Oruclu olduğu halda qan aldırdı. Başqa bir hədis var. Səbit Əl-Bunani rivayət eləyir. Deyir, Ənəs ibn Məlik radiyallahu anhudan, Ənəs ibn Məlik də sahabədir. Soruşurlar ki, siz Peyğəmbər s.ə.v-in dönəmində, dövründə, Peyğəmbər s.ə.v-in yanında olan vaxtı oruclu ikən hicama etdirməyə pis baxırdınızmı? Kərik görürdünüzmü? Deyir, xeyr. Sadəcə kim hicama etdirəndə oruç tutmaqda zəifləyərdisə, əziyyət çəkərdisə, həmən insana sadəcə bəyənməzdi ki, qan aldırsın. İmam Malik həmçini rivayət edir ki, İbn-i Şihəbdən ki, Sa'd ibn-i Əbi Vəqqas radiyallahu anhu və Abdullah ibn-i Omar radiyallahu anhumə oruclu olduqları halda hicama elətdirərlərdir. Abdullah ibn-i Omar, xüsusən də sahabələrdən qardaşlar, sünnəyə çox ittiba edən, çox bağlı edən, sünnəni tərk eləməyən bir sahabə idi.
Deməli, Sa'd ibn Əbi Vaqqas sahabədir mi? Sahabə deyil mi? Sahabədir. Abdullah ibn Ömər sahabədir mi? Sahabə deyil mi? Sahabədir. Deyir, hər ikisi İmam Malik rivayət edir İbn-i Şihəbdən. Deyir ki, hər ikisi oruclu olduqları halda neyin yerlərdir? Hicam elətdirərlərdir. Hədisi İmam Malik rivayət edir Muvatta kitabında. Həmçinin İmam-ül Beyhaqqı gətirir. Hədisi İmam-ül Nəvavi həsənləşdirir. Deyir, İbn-i Abbas radiyallahu anhudan soruşanda orucu pozan şeylər, deyir ki, orucu bədənə daxil olan şeylər pozur. Bədəndən xaric olan şeylər deyil. Qan aldırmaq, hicam etdirmək, daxil etməkdir mi, yoxsa çıxartmaqdır mı? Çıxartmaqdır. Ona görə bu dəyidir, onu dəstəkləyir ki, hicam etdirmək orucu pozdurmur. Orucu pozmur. Ona görə orucu pozmur deyən adamlara baxsaq sünnədə qardaşlar, dində, alimlərə baxarıq ki, bir kütlə sahabə var. Misal üçün, sahabələrdən ən çox hədis ravisi olaraq tanınan Əbu Səid il-Xudri radiyallahu anhu. Ən çox hədis ravilərindən sayılır. Ən çox hədis rivayət edən alimlərdəndir. Sahabələrin alimlərindən. Əbu Səid il-Xudri, Abdullah ibn-i Məsud, Ummu Sələmə, Urvat ibn-i Zübeyr və həmçinin ilm əhlindən İmam Əbu Hənifə, İmam Malik rahimahullah, Malik ibn-i Ənəs, İmam-ı Şafi'i, Şeyh Albani rahimahullah, İmam-ı Şəvkani, İmam-ı Thəvri, bu alimlərin hamısı hicama etdirməyin orucu pozmadığını deyirlər. Yaxşı, belə olduğu halda, bəs bayaq ki, orucu pozur deyən alimlərin dəlili, Peyğəmbər s.ə.v. deyir ki, hicam etdirən də, edən də orucu pozmuşdur. Bəs o hədisi necə başa düşək? Ona görə ilm əhli bunu belə cəm eləyir ki, o hədis İslamın əvvəllərində rivayət olunub, sonra Peyğəmbər s.ə.v. oruclu olduğu halda hicam etdirdi sonra. Ona görə bu hədis əvvəlki hədisi neynəmişdir? Hökümünü silmişdir, nəsx etmişdir. Bir çox alimlər bu rəydədir. O hicam etdirən də, edən də orucunu pozmuşdur hədisini, mənsux olduğunu, hökümünü silindiyini bir çox alimlər deyil. Hədis alimlərindən, ən məşhurlarından İmam Əş-Şafii rahiməhullah, İmamul Xattabi rahiməhullah, İmamul Beyhaqi, İmam İbn Əbdülbar, İmam Albani, hətta Albani rahiməhullah geniş danışır bu haqda, hədis mənsuxdur deyil. Deməli, qardaşlar, nəticəyə gəlmək lazımdır. Qısa olaraq bu məsələdə ən doğru rəy odur ki, İmam-ı Şəvkani necə Neylül Avtar kitabında gətirir, ən doğru rəy odur ki, hicama etdirmək orucu pozmur. Sadəcə və sadəcə daha yaxşıdır ki, oruclu olduğun halda hicama etdirməyəsən, hətta ixtilafdan çıxasan deyə. Oruclu olmadığın halda hicama etdirməkdə elmənin arasında ixtilaf varmı? Oruclu deyilsən. Hicama etdirə bilərsən, bilməzsən, ixtilaf varmı? İxtilaf yoxdur. Ona görə, amma oruclu halda hicama etdirməkdə ixtilaf varmı? Var. Ona görə ən belə ehtiyata qarşı istəyirsənsə, oruclu olduğun halda hicama etdirmə, orucunu açıqdan sonra hicama etdir. Amma oruclu olduğun halda hicama etdirsən, orucun səhildir. Orucun pozulmur və bunu da qeyd eləmək lazımdır ki, qardaşlar, bir insanın burnundan qan açılarsa, yarasından qan açılarsa, bədəninin vücudundan harası olursa olsun qan açılarsa, onun hətta istərsən analiz versin, istər qan versin, vücudunun harasından istəyirsən qan axsın, o insanın orucu pozulmur. Orucunu davam eləyir. Bu qədər. Allahu aləm və sallallahu səlləm və bərik alə nəbinə Muhammed.